Hər kəsə salam. Bugünkü dərsimizdə biz necə fontları dəyişə bilərik bizim yazılarımızda, onlar haqqında danışmağa çalışacağım. Bu dərsimizdə iki üsulunu göstərəcəm və alınsa, digər dərsimizdə də burada növbəti, yəni bir əvvəlki əsrin üsuludur. Bu, onu göstərəcəm, yeni əlavə olmuş üsullardan biridir bu. Sadəcə, əvvəlcə asan üsulunu göstərmək istədim, daha sonra digər üsulunu göstərmək istədim. Deməli, bu, təzə əlavə olunan bir versiyadır. Bunu keçməzdən əvvəl mən köhnə versiyasını göstərməyə çalışacağım. Deməli, birinci üsulumuz asset əlavə eləmək olacaq. Asset əlavə eləməkdən əvvəl bizə TTF fayl lazımdır. TTF faylda, belə izah edeyim, fontlarımızın saxlandığı bir fayl tipidir. Burada Google Fonts-dan mən istifadə edəmişəm. Google Fonts-dan girəcəm. İndi Google Fonts yazıb. Burada Google Fonts-a giririk. Burada istədiyimiz bir dənə fontu seçək. Məsələn, hansı fontu seçək? Elə bir şey seçək ki, bilinsin fərqi. Məsələn, belə bir şey seçək, fərqli olsun, bilək ki, yəni həqiqətən tətbiq edəmişik. Bunu edəndən sonra basırıq üzərinə belə bir şey gəlir. Burada download düyməsi var. Download düyməsinə basıram. Zip şəklində yüklənəcək bu. Desktop seçib yükləyirəm. Aha, yüklənib bitəndən sonra gedirəm mən də ekranda burada. Zip fayl gəldi, düşdü. Bunu extract eləyirəm. İçinə baxaq, buna nələr var. Gördüyünüz kimi, bir dənə TTF faylımız var belə. Daha sonra, indi gedirəm Android Studio-ya. Burada mən əvvəlcə Asset papkası yaratmalıyam. Bunun üçün əpin üzərində sağ düymə basıram. New. Buradan folder, burada da asset folder. Asset folder-ə biz adətən resursda olmayan, yəni əlavə yerdən gələn materiallarımızı yığırıq bura. Məsələn, color elədir ki, resursumuzun özünün içində var. Məsələn, stringləri resursumuza aid edə bilirik. Style-ları yığa bilirik, amma bu elədir ki, bunu kənardan yükləməliyik fontlarımızı. Deməli, burada finish basırıq. Gözləyirik bu papka yaradılsın. Gördüyünüz üçün, bura asset əlavə olundu. Bu assetə, yəni ancaq font əlavə eləmək deyil, başqa şeylər də əlavə edə bilərik. Burada, deməli, mən font əlavə eləmək üçün sağ düymə basıb Show in Files seçirəm. Sizdə də Show in Explorer olacaq böyük ehtimal. Deməli, burada belə bir papkası açıldı bunun. Mən burada New Folder yaradıb, bunun adını Fonts qoyacağım ki, fontları yəni bunun içində yığıram. Mən bunun içində nəyi mən qoymalıyam? Bunun içində mən qoymalıyam bu həmin yüklədiyim faylın içindəki bu TTF faylı. Həmin TTF faylı götürürəm. Burada TXT faylı da var bunun. Açıb baxsaq. Burada yəni ümumi font haqqında məlumatlar yazılır. Mənə TTF faylı lazımdır. TTF faylı kopya elədim. Ctrl-C vasitəsilə. Asset papkasını açmışdım mən. Asset papkasında font yaratdım. Fontun içərisində bu TTF faylı qoyuram. Sonra bağlayıram bunu. Və burada font, gördüyünüz kimi, font papkasının içərisində TTF faylımız əlavə olundu. Daha sonra eləyəcəyim nədir? Daha sonra mən, deməli, burada Activity Main-də 1-2 dənə text view qoyacağım. Əvvəlcə bir dənə text view qoyub onu göstərəcəm. Burada, məsələn, bir dənə text view qoyaq. Text view. Belə eləyək, deməli, əvvəlki dərsimizdən istifadə edək, match parent, burada 200 deyib verək, tekstini gedək stringdən götürək, burada values-ə gedək, burada stringdən gedək, burada bir dənə başqa, bunu silib başqa bir şey əlavə edək, string, test, belə qoyaq, bu yazıda font tətbiq etdim, bu şəkildə deyək. Bunu gələk burada tekstə tətbiq edək. Adını nə qoymuşduq? Test. Və bura auto size text type-ı tətbiq edək. Fontu yaxşı görə bilmək üçün bu üsuldan istifadə edək. Daha sonra, deməli,
Kompüterdə bəzən tutulmalar olur, ona görə kəsməli olan videonu. Mən teksti qoydum, belə bir şey yaratdım. İndi mən ona font tətbiq eləməliyəm. Default olaraq, yəni fontumuz belə bir şeydir. Maksimum buna nələr eləyə bilərdim mən? Maksimum text style verə bilərdim ki, bold olsun. Tətbiq olunsa bu şəkildə və yaxud da onunla bərabər italic olsun, yəni əyri yazılsın. Və yaxud da normal da var idi desə, normal olsun, yəni normal bildiyimiz yazı şrifti olsun. Belə şeylər eləmək olurdu. Amma indi biz özümüz font verəcəyik buna. Deməli, bunun üçün mən tekstimi yaratdım, bir də buna ID verirəm. Java kodu tərəfindən bu prosesi eləyəcəyik biz. Deməli, burada text view verirəm ID-sini, başqa şey vermirəm, text view olsun. Bunu da elədik. İndi gedirik main activity-yə. Və burada həmin o text view-nə əvəzi tanımlayaq. Text view. M text view deyək adını. Bu M text view-nu tanıdaq. M text view bərabərdir. Find view by ID. Air ID. Text view. Və indi bundan əlavə də mən bir dənə də yeni bir şey çatdıracağım burada sizə. Biz ümumiyyətlə, nəsə bir font vermək üçün typeface dəyişənlə istifadə edəməliyik. Typeface yazırıq burada, typeface. Baxın, belə bir şeydir. M typeface qoyuram adını. Typeface. Bu typeface dəyişənini biz buradakı assetlə əlaqələndirməliyik. Onun üçün M typeface bərabərdir. typeface.create from asset. Bunu istifadə edirik. Birinci yazırıq get assets. İkincidə dırnaq içində papkanın adı, yəni o assetin içərisində nə papkası yaratmışıqsa onun adı. Əgər papka yoxsa birbaşa faylın adı. Fonts slash slashdan sonra da bu faylın adı bizə lazımdır. Ona görə mən buradan gedəcəm yenə də o fayla. Gedə bilsək. Aha. Bu fayla getdi. Burada faylın adı mənə lazımdır. TTF hissəsində daxil olmaqla kopya edirəm. Daha sonra gəlirəm bu fontdan sonraki hissəyə paste edirəm. Bu şəkildə yazdıq. Artıq M typeface dəyişənində mənim fontum oturub. İndi mənə lazımdır ki, bunu text view-yə tətbiq edeyim. Bunun üçün M text view.set typeface yazıram. Typeface-ə də bu typeface mənə ad vermişəmsə onu verirəm. Və indi mən bunu test edəcəm tətbiq olunub olmamasını yoxlamaq üçün. Fontumuz işlədi, sadəcə bir problemimiz var ki, yazımız burada göründüyü qədər böyük yazılmadı. Bunun səbəbi isə telefon versiyamın CDK 26-dan az olmasıdır. Hansı ki, biz auto size text type-ı 26-dan yuxarı tətbiq edə bilərik. Bu da təxminən Android 8-ci, 8 Android versiyasından yuxarıda olur. Yəni, 8 və 8-dən yuxarı. Əvvəlkilərdə də istifadə eləmək üçün gərək biz bunları, bunu daha doğrusu dəyişib, app eləyək buradan. Apple yerindən sonra da burada Alt Enter-i basıb namespace-i yuxarı əlavə eləməliyik. Bundan sonra mən bunu yoxlasam, mənim yazım güman edirəm ki, böyük görünmüş olacaq. Hazırda yoxlayım. Deməli, güman elədiyim kimi də fontum böyük formada görsənmiş oldu və tətbiq elədiyimiz fonta uyğun olaraq eyni görüntünü ala bildim. İndi mən burada bir elementə tətbiq elədim. Məsələn, mənim 10 dənə elementim olsa, mən durub hamısı üçün belə bir-bir eləməliyəm deyə sual yarana bilər sizdə. Bunun üçün bizdə başqa bir üsul var. Bu üsul deməli nədir? Məsələn, tutaq ki, bu linear layoutun içində mən bir dənə də linear layout yaradıram. Linear layout, bura match parent, daha sonra buna nə deyək, wrap content. Orientation-ı verək vertical. Onun içində ərsində bir dənə text view qoyaq. Buna match parent wrap content deyək. Text verək. Testdəki yaz olsun bu da elə. Text size-ını biraz artıraq 18 cp olsun. Padding verək 10 dp olsun. Bu şəkildə. Bir dənə də edit text qoyaq bura. Edit text. Deməli, buna verək. Match parent, wrap content və s. Bu formada qalsın hələ ki.
Deməli, bir dənə lineer layoutumuz oldu. Bunu bilirik ki, biz view qrupdur və burada da comment buraxa bilərsiniz bu arada. Belə böyük dişarəsi, nida, belə və belə. Bu formada yazsanız, bunun içərisində hər hansı bir kommentinizi buraxmaq olar. Bunun deyək view qrupdur. Bu bizim view qrupumuzdur. Bu isə view-umuzdur. Düzdürmü? Mən indi məhz bu halda necə edəcəm? Durub bir hamısına ID verib götürüb istifadə eləməliyəm mi? Bəlkə eləsi var ki, mən isə onu ID vermək istəmirəm. Yəni ki, ancaq mənə görüntü olaraq lazımdır o. Mən onun ID-sini götürərək niyə əlavə yaddaşdan istifadə edeyim? Ona görə biz nə edirik? Linear layout-a buradan ID verirəm. Ümumi linear layout ID verirəm. ID-si var imiş linear layout. Yoxsa sizdə də bu şəkildə ID əlavə edin. Daha sonra gəlirəm bura. Bunların hamısını siləcəm buradan. Typeface-imiz bir dənə qalsın. Text view-ni silirəm hələ ki. Typeface-imiz onsuz da yenə də lazım olacaq bizə. Text view-ni silək. Burada onun əvəzinə linear layout-u çağırıram. Linear layout. M linear layout deyək. Burada da belə bir şey deyək. Deməli, M linear layout bərabərdir find view by id, r id, r id linear layout. Bu şəkildə dedik. İndi mən bir dənə metod yaradacam. Deməli, bu metodumuz nədir? Bu metodumuz mənə public void apply font. Bu şəkildə deyək. Adını belə qoyaq. Bunun içərisində view group verəcəm. View group. Nəyə görə view group verdiyimi deyəcəm indi. Bu metodun içərisində mən view group-u göndərəcəm. Yəni linear layout-u. Bu da linear layout-un içində gəlib baxacaq. Burada mı bizimki nə üsulumuz ola bilər? Ya onun içərisində linear layout ola bilər, daha doğrusu view group ola bilər, ya da ki, buradakı kimi view ola bilər. View. Ona görə də biz burada bir rekursiv metod yazacaq. Əgər view groupdursa, view groupdursa, onun içindəkilər də girib fontlandıracaq. Əgər view group deyilsə, onda ancaq view-nun özünü fontlandıracaq. Deməli, nə edək biz burada? Bunu tətbiq elədik, hələ ki, metodu. Deməli, burada nə edəcəyik? Əvvəlcə, biz bir for dövrü yaradırıq, çünki onun içindəki elementlərin sayını dəqiq bilmirik. Dövrlə onun içindəki elementlərin sayını təxmin edib o qədər gedəcəyik. Int i bərabər 0-dan başlasın, i davam eləsin. View group içərisində olan get child count, yəni childların sayı qədər davam eləsin. Və hər prosesdə bu yoxlasın ki, əgər bizdə hal-hazırda üzərində olduğumuz element, hal-hazırda bizim götürdüyümüz element, bu view group-un içindəki element, yəni view group-un get child at i indeksindəki at i indeksindəki bunun üçün belə də edə bilərik. Məsələn, burada bir dənə view yaradırıq. View, view deyək. Bura current view deyək. Burada hər dəfə fora girəndə bu current view-ya ataq nəyi? View qrupda hal-hazırda olduğumuz elementin indeksindəki hansı elementisi onu atdıq bu view dəyişəninə. Yəni, artıq o view dəyişəndə, məsələn, birinci elementimiz nədir? Linear layout-da o durur. Və indi biz yoxlayırıq ki, əgər o current view-umuz instance of view group-dursa, yəni view group-un nümayəndəsidirsə, onda heç sənəməsin. Təzədən bu metodu çağırsın, onun içindəkilərə yəni girmiş olsun. Təzədən bu metodu çağırması üçün də biz apply font-u təzədən çağırırıq. İçinə view group-u verir. View group-umuz da nədir? Current view-dur. Current view yox. Hə, bunu da bir də cast eləməliyik. Çünki view-dur, view qrupa cast edirik. Burada view dəyişəni yaratmışıq deyə. Digər halda isə, məsələn, biz tətbiq edə bilərik ki, tutaq ki, else if current view əgər instance of, məsələn, text view-dursa, buna başqa font tətbiq eləsin, digər view-dursa başqa font tətbiq eləsin. Bu şəkildə edə bilərik və yaxud da birbaşa da hamısını eyni şeydə verə bilərik. Məsələn, burada yazıram ki, hal-hazırda ki, current view-nun set typeface-ini eləsin nə? M typeface-im. Digər üsulundan, məsələn, nəyimiz var idi? Edit text-imiz var idi, ona tətbiq edəcəm. Current view-ya yoxlayıram ki, əgər edit text-in bir üzvüdürsə, edit text-dirsə bu,
O zaman yenə də current view-ya set typeface-i bunda typeface mümkün deyil, gördüyünüz kimi. Typeface buna tətbiq edə bilmirik. Ona görə bizə bu imkanı yaratmır. Deməli, biz buna font tətbiq edə bilməyəcəyik. Baxın, başqa nə tətbiq edə bilərik buna? Set font text. Buna tətbiq edə bilmirik, deməli biz fontu. Ona görə buna heç bir şey edə bilməyəcəyik. Bunu saymayaq. İndi mən bunu tətbiq eləməmişəm hələ də. Baxın, metodum sönülü haldadır. Yəni, bozuntuldu. Bu deməkdir ki, bunu insanda istifadə eləməmişəm. Bunu istifadə eləmək üçün gərək burada çağıram onu. Apply fontu çağıracam və bu mənə bir view group istəyir. Mən view group olaraq mlinear layout-u verəcəm ora. Bu mlinear layout-u verəm ora və indi yoxlayacam görüm bu işləyirmi yoxsa yox. Fontum normal olaraq işlədi və lazım olan elementlərə də fontumu tətbiq elədi. Hətta fikir verirəm, edit text-ə də tətbiq eləyib. Bunun səbəbi mənə belə aydın oldu ki, edit text də bir text view-dur əslində. Yəni, edit text-imiz də bir text view-dur. Ona görə də ona da yazı fontu mən yazanda onda da yəni, bu əyri fontdan istifadə eləmiş oldu. Deməli, burada nə proses baş verdi? Belə qısaca nəzər salsaq. Mənə bir ilk dəfə bu metod çağırılanda bu götürür bunun ən birinci elementini, bu linear layout-u və görür ki, bu linear layout bu view qrupdandır. Ona görə gedir özünü təzədən çağırır, bir də çağırır bu metodu. O zaman artıq bu linear layout-u biz vermişik axı bura parametr olaraq. Baxın, current view-nu vermişik. Ona görə gedir bunun içərisindəki elementlərə. Bunun içərisində text view-nu götürür, görür ki, bu bir view-dur. Ona görə məsələn, text view-du da burada yoxlamışıq. Ona görə ona bunu tətbiq edir. Gələn dəfə yerinə gedəndə görür ki, budur, onda onu tətbiq edir. Və rekursiv metod elədi ki, yəni, özünü çağırsa belə yenə də axırıncıya qayıdır. Çünki onu əsas çağıran bu yuxardakı olub. Yuxardakı ilə çağırılıb. Ona görə qayıdır, onları da davam elətdirir. Və beləcə biz ekranda olan bütün şeylər üçün bir metod vasitəsilə font tətbiq edə bilərik. Bu, nisbətən köhnə üsuldur və bundan başqa mən Android Developers-da gördüm, yeni bir üsul tətbiq olunur artıq. Deməli, bunu da silək. Bu typeface-imiz hələ ki qalsın, lazım ola bilər. Digər üsul nədir? Digər üsul, indi buradan mən sizə göstərəcəm. Biz burada fikir verici asset kimi əlavə elədik. İndi bir dənə başqa font seçməyə çalışacağım. Daha çox şey olan font istəyirəm seçim. Buna baxaq görə nədir bu? Yəni, yaxşı dizayn seçmirəm. Dizayn üstünlüyü vermirəm hal-hazırda. Sadəcə, deməli, burada. Yaxlayaq. Bu yazını mən yüklədim, sadəcə buradan download edib yüklədim yazı fontunu. Burada da bunu ekstrakt elədim və içində belə bir fontdur. Düz yüklənməyib deyəsən. Baxın, bir daha. Maraqlıdır. Bu nəsə fərqli yüklənir. Mən burada bunları seçmişəm axına görə. Bunu əlavə edək. Kumar olandır. Bu kumar adlı olan odur. Məli, buradan açsaq, bu fontdur, burada görülən fontda gələk fontdur. Deməli, biz nə edəcəyik? Bu fontu indi də tətbiq edəcəyik. Başqa üsulundan ama. Deməli, bunu artıq bağlaya bilərik. Baxıq, indi burada başqa üsulumuz nədir? Əvvəlcə buna baxacaq. Download fontsa ya gələn dərsdə ya da sonraki dərslərimizdə 100% baxacaq, çünki yeni artırılan üsullardan da. Bu font üsul da yeni artırılıb, bu da CDK 26 ilə gələn bir yenilikdir. Android 8 versiyalardan dəstəkləməyə başlayır, amma keçmiş versiya üçün də dəstəyini tətbiq edə bilirik, necə ki, əvvəlki dərsimizdə tətbiq edə bilmişdik.
Və burada da bizə elə onu deyir ki, əgər siz bu fontu 26-cı versiyadan aşağıda da istifadə eləmək istəyirsə, məsələn Android 4.1 versiyadan yuxarıdan da istifadə eləmək istəyirsə, o zaman support library-ləri istifadə etmək lazımdır. Support library-lər haqqında əlavə dərsim olacaq, amma hal-hazırda məlumat vermək üçün belə deyim ki, support library-lər ona görə yaradılıb ki, məsələn, kimsə təzə bir SDK buraxanda və onun təzə bir funksiyaları olanda bu funksiyaları keçmiş versiyalarda da tətbiq edib işlədə bilək, error almayaq keçmiş versiyalarda. Buna görə yaradılıb. Deməli, ümumiyyətlə bu təzə üsulu istifadə etmək üçün nə edirik? Burada bizə göstərib. Yəni resourcelarda font adlı papka yaratmalıyıq. Bunu gələk eləyək. Burada resource papkamızdayıq hal-hazırda. Resource papkasına sağ düymə new Android Resource Directory yaradırıq bir dənə. Gözləri açılsın. Burada edirik nə? Font. Resource type. Niyəsə amma bizdə font yoxdur. Buradan deməli necə deyir? Right click Android Resource Directory yaradırıq. Deyir fontu seçin amma bizdə font mövcud deyil. Bəs bunu necə əlavə eləyək? Bir dəqiqə mən Gradle versiyama baxım. Problem buna görədir məncə. Bunu dəyişmək lazımdır. Deməli 26.01-ə dəyişib yoxlayacağım hal-hazırda. Deməli biz bunu çevirmək lazım idi SDK 26-cı səviyyəyə. 26.01 olaraq yazdım. Burada bir də Compile SDK ilə Target SDK-nı dəyişdim. 26.01 26 elədim. Daha sonra bunu eləyəndən sonra da burada deməli bunu silsəm belə Synchronize düyməsi gəldi. Onu bastım. Hər şey özü həll oldu. İndi yoxlayacağım görüm məndə alınır mı yoxsa yox resource əlavə eləmək. Deməli resource üzərinə sağ düymə basıram. New Android Resource File. Burada font yazıram. Android Resource File seçim səhvən. Resource File yox. New Android Resource Directory. Font yazıram. Aha, bu dəfə gəldi fontum. Font papkam əlavə olundu. Bundan sonra görək bizə nə kimi əmrlər deyir burada. Fontu yaradandan sonra biz fontlarımızı onun içərisinə əlavə edirik. Məsələn, TTF, typografika, OTF, fayl tipləridir. Fayl tiplərini ora əlavə edirik. Aha, deməli, indi nə edəcəyik? Əvvəlcə biz fontumuzu əlavə edəyək bura. Bizim fontumuz harda idi? Bu font papkasında daxil ola bilsək. Aha, font papkasında bu hissəyə düşmüşdü məndə. Həmin bu TTF faylını götürürəm. Aparım deməli hara fontda sağ düyməni basıram paste edirəm. Belə bir şey yazır mənə. Buna nə ad verək? Məsələn verək custom font deyək. Okay. Fontumuz artıq əlavə olundu bura. Fontumuz da burada dediyi kimi əlavə elədi. İndi nə edəcəm? İndi bu fontu tətbiq eləmək üçün hər hansı bir şeyə gəlirəm burada, məsələn. Tutaq ki, text view-umuza tətbiq eləmək istəyirik. Bunun üçün nə edəcəyik? Gəlir text view-ya. Burada yazırıq font. Baxın, burada font family olaraq gəldi. Bəs mən font family necə düzəldəcəm? Font family yazsaq burada fontun içərisindən yenə də custom fontu götürə bilərik. Baxın, gördüyünüz kimi tətbiq olundu. Mənim fontum. Bu zaman artıq mən XML tərəfdən də görə bilirəm. Bu da yaxşı xüsusiyyətdir əslində. Dizayn tərəfdən artıq mən fontumu görə bilirəm ki, necədir. Amma o birində bu şəkildə olmurdu. Gərək Java tərəfdən bunu eləyərdik. İndi məsələn mən bir font family yaratmaq istəyirəm. Font family etməli nədir? Font family belə deyim, toplusudur bizim
fontların toplusudur. Məsələn, tox ki, mən bura bayaq kimi font tətbiq eləmişəm. Buna text style bold verək, görək nə forma alır. Baxın, bold formada artıq itir. Bunun bold formasını falan da, məsələn, qorumaq istəyirik ki, məsələn, bold verəndə başqa cür olsun və s. Onun üçün də font family-dən istifadə edirik, əgər görək alındıra bilsək, yəni burada dediyinə. Font family yaratmaq üçün, baxın, bizə nə deyir? Deyir ki, həmin o yaratdığımız font folderin üzərində bir dənə resource file yaratmalıyıq, font resource file. Və o font resource file-in içərisində, baxın, belə şeylər yazmalıyıq, gəlin, eləyə görə eləyə bilirikmi? Burada sağ düyməni basırıq, new font resource file yaradırıq. Adını qoyaq, custom font family. Bu şəkildə deyək. Font family açıldı. Burada mən eyni buradakiləri götürəcəm. Sadəcə orada bəzi dəyişikliklər eləyəcəyik. Məndə bu şəkildə oldu. Deməli, biz burada nəyi veririk? Fontun stilini veririk ki, normal o seçiləndə bu olacaq. Qalınlığı bu qədər olacaq. Weight qalınlığıdır. Daha sonra bu isə fontun hansı olduğudur. Fontu buradan bir dənə custom font seçək. Custom font. Görək, tətbiq olunurmu? Buradan da custom font seçim. Hal-hazırda qıraqda bizdə ikisini də bu şəkildə göstərir. Məsələn, mən istəyirəm ki, bu italik forma üçün bunu tətbiq eləməyim. Normalda budur, italikdə bu olmasın. Bunu necə eləyəcək? Orada necə eləmişdi? Lobster, regular, italik. Görün, mən italik hissəsinə yox, çata bilmirəm bunun. Deməli, onun üçün, məsələn, tutaq ki, bəzi fontlar olur ki, onlarda içində də onların fontları müxtəlif növləri olur. Mən burada elə eləməyəcəm. Məsələn, başqa font qoyacam italik üçün. Tutaq ki, göstərmək üçün ancaq edirəm yəni bunu. Heç də belə olmur. Fontun müxtəlif italik növünü, bold növünü tapmışsınızsa, onları uyğun olaraq yerləşdirəcəksiniz. Burada font family düzəldəcəksiniz. Yoxsa mənim kimi yəni belə başqa fontlardan eləməyin. Mən indi bunu da yükləyəcəm oraya, bu Sedwick AF fontunu. Bunu da gətirirəm, ora paste edirəm. Bunu da verirəm custom font 2, belə deyirəm. Bu da əlavə olundu, burada da deyirəm custom font 2. Görək, tətbiq olunurmu custom font 2-miz? Niyə eyni şey oldu? Mən eyni şey verməmişəm axı. Ola bilər, yenə də burada səhv göstərir. Problemimiz burada rəqəm yazmamızdır. Rəqəmə icazı vermir deyəsən. Mən belə başa düşdüm. Buradan rename eləyək bunu, onda başqa şey yazaq. My custom font yazaq. My custom font bu şəkildə yazaq. İndi tətbiq edəyək görək, təsir olurmu? Yenə də təsir olmur amma. İndi də problemimiz bunu böyük hərflə yazmaq idi. Böyük hərfə də icazı vermir. Ancaq balaca hərflə rəqəmsiz yazmaq lazımdır. Rename elədi. İndi burada da custom font, my custom font bu şəkildə demişik. İndi baxaq görək, təsirini görə bilirikmi bunun. Bir dəfə clean project edeyim. Əslində, ayrı fontlar göstərməlidir, amma niyəsə göstərmir. Buradan girəndə baxanda ayrı fontlar görünür, amma o hissədən görə bilmirəm niyəsə. Maraqlıdır, niyəsə burada fontumuzu görə bilmirik. İndi mən bu font family-ni tətbiq eləmək istəyirəm bura. Görək, buradan görə bilirikmi font family-nin təsirini. Font family verək bura, burada custom font family, text style bold verək, bold da yenə də işləmədi, nəyə görə işləmədi, italik məncə vermişdim, italik, italik formada işləyir, italik formada işləyir, bunun səbəbi mən burada custom-da italik verməyimdir, bunu biraz artıraq, 700 eləyək. 700 bu şəkildə eləyək, görək nəsə təsiri varmı? İşləyir, amma fontumu düz göstərmir. Niyə görədir bunun səbəbi? O mənə maraqlı qaldı. Custom font, my custom font demişik.
Burada da custom font, my custom font olarak bildirmişi. Olabilir biz ayrı ayrı fonttan istifade etmişiz. Problem budur. Ama burada yani mən italik çağıranda işlədi. Yani bu da deməli ki, biz eyni fontun müxtəlif nümunələrini versək bu işləyəcək. İndi mən burada belə bir dəyişiklik edeyim. Burada bold verim görüm bəs dəyişirmi? Bold. Font style bold üçün niyə dəstəklənmir? Aa, bold üçün versiyası yoxdur. Ancaq italik və normal olaraq bilinə bilər. Aa, maraqlıdır. Eyni fontun italik versiyasını tapsaydım. Monaco adlı bir TTF tapdım. Bunun içərisində ola bilsin ki, bəlkə var deyə ümid edirəm. Müxtəlif versiyalar. Bir dənə bunu ekstrakt eləyək. Bunun da içində bir dənə dedim mən. Müxtəlif versiyalar var. Bold versiya var. Maraqlıdır ki, biz bu bold versiyaları necə istifadə edə bilərik? Əslində digər custom fontumuzun içinə baxaq. Bunların heç bir versiyası yox idi ki, bunların da məncə olmalı idi içində. Versiyalara görə, hə, bunların da var. Məsələn, daha böyük, daha kiçik versiyaları. Redmi'sinə baxaq. Deməli, biz onda burada fontun iç özəlliyinə niyəsə girə bilmirəm oradakı kimi. Məsələn, burada necə ediblər? Burada Lobster fontunu həm regular, həm də italik versiyasını yükləyiblər. O da burada əlavə elədiyi Lobster adlı bir font var, onun içindədir. Sadəcə mən onu əldə eləyə bilmirəm. Niyəsə. Məsələn, my custom font nöqtə regular və s. gəlmir. Belə bir şey yoxdur. Yəni, alınmır heç cürə götürmək. Ona görə, yəni mən də o həmin şeyi tətbiq edə bilmirəm. Problem budur, amma sadəcə font family-ni göstərməyə çalışdım burada. Daha sonra burada Xamarin.js-dən necə istifadə etməyimizi göstərir. Onu da mən göstərdim. Yəni font lobster yazıb burada tətbiq elədi sadəcə. Lobster də bizim fontun adı idi. Daha sonra biz burada nəyə baxa bilərik? Burada məncə başqa şeylər də olmalı idi. Fontu style-la eləmək. Bu fontu style-a əlavə eləmək ilə elementi əlavə eləmək arasında fərq nədir? Style-a əlavə eləyəndə artıq o bütün bizim həmin o style istifadə edən bütün elementlərimizə tətbiq olunur. Məsələn, tutaq ki, mən gəlin buradan font family-ni siləcəm. Font family-ni siləcəm. Burada baxaq. Hələ ki. Aha, deməli, gələk burada values-da styles-a və orada dediyi formada style-a əlavə edək. Deməli, burada nə eləyib? Bir dənə belə custom font style istifadə edib. Həmin o custom font style-ı ayrıca bir style kimi istifadə edib. Deməli, gəlin biz də bunu eləyək. Eynilə burada. Deməli, gəlirik bura. Burada bir dənə ikinci style-ımızı yaradırıq. Düz stylların bağlı ayrı bir dərsim olacaq, amma burada göstərmək üçün edirəm. Adını verib custom font style, parent-ı olub Android style text appearance small. Bu bizim hazır formamızdır. Text appearance small, yəni balaca yazılar forması üçün. Burada mən dəyişiklik edəcəm. Bu font family-də niyə üzdə error verir? Onu da Android. Niyə gətirdim bunu? Android font family neyse gətirmir bunu. İndi araşdıram onu da. Deməli, burada font içərisindən veririk nəyi? Bizim fontumuz nə idi? Custom font tutaq ki. Custom font bu şəkildə veririk. Problem bunun API versiyasından bağlıdır. Həm də bunu altını bağlamamışdım. Style hissəsini. Bunu da bağlamaq lazımdır. Burada buranı kopyalamamışam səhvən. Ona görədir. Deməli, burada API level ilə bağlı bizə xəta verir ki, bəzi API level-lərdə işləməyəcək. Ona ignore edirəm hələ ki.
Və burada fontumuzu niyə tapmadı? Font. Hə, custom font deyək. Nəyə görə burada problem yaradır? Burada baxaq. Create font resource file. Tapır, amma tapmamış kimi. Hə, font family verməliyik. Font family, custom font family verdim. Yaratdığım font family-ni bura verirəm. Daha sonra gəlirəm activity main example-ə. Burada bir dənə style yazaq. Style. My. Nə vermişdi adını onun? Style-ımızın adını. Custom font style. Custom font style deyək. Görək hər yeri tətbiq edə biləcəyim bunu. Deməli, burada heç bir yazı verməmişiksə. Style-ı lap ümumi yerə yox. Mən burada deməli, əlavə elədim. Məsələn, toxic text view-ya. Gördüyünüz kimi burada textim dəyişdi. Daha sonra əlavə elədim burada digər text view-ya. Burada da bunun yazısı dəyişdi. İstədiyim fontda oldu. Deməli, bu üsuldan istifadə edib mən həm text əlavə edə bilərəm, həm də ki aha, deməli, fontumuzu da bu şəkildə tətbiq elədik. Style-a da qoyub tətbiq edə bildik. Daha sonra proqrammatik olaraq, yəni necə ki, əvvəldə eləmişdik, dərsin əvvəlində eləmişdik. İndi o eyni şeydən istifadə edib, bu üsulun da necə tətbiq olunduğunu göstərəcəm. Deməli, buradan fontları yığışdıraq əvvəlcə. Fontları yığışdırdım. Font yoxdur gördüyünüz kimi. Fontu əlavə eləmək üçün, deməli, gəlirik yenə də main activity-yə. Typeface də bu dəfə buradakı kimi yox, yəni create from asset yox. Burada create yox, orada get font idi səhvələmişəm. Hə, typeface-ə deməli yazırıq ki, get resources, çünki bu resursda da hər halda hal-hazırda bizdə resursdadır. Əvvəldə resursda sayılmırdı, amma hal-hazırda resursda sayılır bu. Nöqtə get font. Burada da onun resursda hansı adın olduğunu bilmək lazımdır. Ona da baxın, burada necə ki air ID tapırıq, onu eyni üsulundan burada da tapırıq. Air içərisində nə adla olub bunlar? Font adı ilə font nöqtə hansı fontu istəyirik? Məsələn, custom font. Bunu götürdük. Deməli, burada problem nədir? Baxaq. Hə, bunu da Android versiya ilə bağlı problemidir. Android versiya ilə bağlıdır. Həmin bu get font metodu ilə olanda, daha doğrusu bu formada olanda ancaq 26-da işləyəcək. Bu aşağıda işləməsi üçün burada baxın resource-compat.getFont istifadə eləmək lazımdır. Resource-compat compatibility-ni əmələ gətirir. Yəni ki, aşağı formalarımıza da işləməni təmin edir. Ona görə bundan istifadə edəcəm. Mən resource Nəyə görə resource compat-ı götürə bilmirəm? Resources compat nöqtə Hə, get font. Burada, bax, məndən 2 dənə parametr istəyir. Konteksti və fontumu. Konteksti mən this verirəm. Fontuma isə air font içərisindən custom fontu verirəm. Artıq məndə error vermir, çünki compatibility-ni qorudum. Yeganə məndə nə qaldı? O qaldı ki, text view-mü götürüm və ona tətbiq edeyim. Text view-mə burada bir ID vermişəmsə, əgər text view-m budur, text view ID-si var. Aha, o ID ilə onu çağıraq. Text view, m text view. Burada da m text view bərabərdir. Fint view by ID, air ID, text view. Tətbiq eləmək üçün yenə də eyni üsuldan istifadə edirəm. M text view-ə set typeface deyirəm. M typeface yenə də qoyuram ora. Yenə eyni şəkildə, əgər mən bunu run eləsəm, yenə də eyni formada fontlarım, bu dəfə mən proqrammatik üsulundan istifadə edərək fontlarımı tətbiq edə biləcəm. Hal-hazırda test edəcəm bunu. Əvvəlində biraz dəyişiklik olsun. Custom fontu istifadə edəmiş ola bilərəm. Dəyişib sadəcə my custom font elədim. Font family-mdən bağlı problem var idi, o faylı sildim. İndi çalışacağım, bir də düzəldim. Burada my custom font verdim və text view-ə apply elədim. Sadə şəkildə mənim text view-ə gedib oturmuş oldu və işlədi bu mənim fontum. İndi mən burada yenə də eyni şey font resource file yaratmağa çalışacağım. Yoxlamaq istəyirəm ki, bu işləyirmi mənim font family-mdən, yoxsa yox. Yəni, ancaq fontdan işləyir, yoxsa font family-dən işləyir, onu yoxlamaq istəyirəm.
Burada deməli font deyək app, alt enter basaq. Burada font style işləmir bunu. Font style normal font deməli font weight 400 font font custom font bunları dəyişim altı basa saxlayıb bunları seçim app edeyim bu şəkildə edeyim görüm işləyirmi mən bu maraqlıdır çünki burada bizə elə bir review verib burada mən onu yoxlamaq istəyirəm ki işləyirmi yoxsa yox bayaq haradasa gördüm onu yazılmış ki app yazın əgər alınmırsa görüm əgər tapa bilsəm səhvələrimsə burada idi hə, when you declare font families in XML layout through the support library use the app namespace to ensure your font load yəni deyir ki burada app istifadə edin appdən istifadə edin o zaman bu namespace-i də oraya əlavə eləmək lazımdır görəyə o namespace əlavə olmayıbsa özümüz əlavə edək onu namespace-də əlavə olunub, biz əlavə eləməyə ehtiyac yoxdur. Burada namespace-imiz var. Yəni, bir də əlavə eləsəm, onsuz da error alacam. Yəqin ki. Eyni şeydən onsuz da 2 dəfə olmuş oldu. Mənası olmadı bunun. Ona görə bunu əlavə eləməyə ehtiyac yoxdur. Bir dəfə də bunu kopya edəyək. Bu dəfə də My Custom Font-u tətbiq edəyək. Görək, alınırmı. Burada italic yazaq. Custom font yazaq bəs görsəmirəm bu formada yaxşı formada görünürdümü bizim Android su ilə bağlı böyük problemlərimiz yaşanır deyəsən niyəsə alınmamaq istəyir yəni bu font family ilə bağlı alınmamaq istəyir orada dini eləmək istəyirəm font family-ni vermək istəyirəm birbaşa amma niyəsə riayət eləmir Android studiyamız buna Nəyəsə işləmir, göstərmir bizim bu ideyimiz. Mən yenə də yazmağa davam edəcəm. Görək, istədiyimizi ala bilirimi bu ideyədən. Font weight 400. Font verək. My custom font bu şəkildə verək. Daha sonra gedək burada main activity-də. My custom font yox. Burada yaratdığımız font family-nin adını verək. Font family nə edir? Font family verdim adını. Buradan da font family deyək. Görək, tətbiq olurmu? İndi bu şəkildə yoxlayacam. Görək, bu şəkildə işləyirmi mənim fontum. Yoxsa ancaq fontu verə bilərəm. Amma documentation-a yazılan görə fontu verməyə də bilərəm. Font family də verə bilərəm. Font family ilə problem yaratmasının birinci səbəbi bu idi. Burada mən bunları app-ə dəyişməmişdim. İkinci səbəbi, mən ümumiyyətlə eyni fontda olaraq seçməmişəm bunları. Ola bilər, onunla bağlı məndə görünmür. İşləməyini işləyir proqram, amma font görünmür məndə. Fontu göstərə bilmir. Burada My Custom Font seçsək, yenə də fontumuzu göstərə bilmir. Yəqin ki, ümumi bizim font family-nin quraşdırması ilə bağlı problemdir. Çünki müxtəlif fontlardan istifadə edirəm. Eyni fontun müxtəlif versiyalarını tapa bilmədim. Ona görə də amma yazılan səhv deyil, yəni font family-ni istifadə edə bilərik və əgər digər versiyalar üçün də keçərli olmasını istəyirsə, yəni aşağı versiyalar burasını app-ə dəyişməliyik, app adlıq altına eləməliyik. Android olanda ancaq 26 versiya üçün tətbiq olunur və burada da resource-compat.get font deməliyik. Amma təkcə 26 üçün istəyiriksə, onda baxın, burada yazılıb getresource.getfontdan istifadə edəcəyik. Bu zaman bizə error verəcək ki, yəni limitləndirmək istəyirsə, limitləndir ki, ancaq bu versiyada bu işləsin. Deməli, bu dərsimizdə də çalışdıq ki, fontları dəyişək. Bilmən, bazardıq yoxsa yox, bəzi şeylərini bazardıq. Bir dənə bu axırıncı hissəsində niyəsə problem yaşatdı bizə, font family. Onu da araşdırmağa çalışacam, yəni əgər tapsam həllini, yəni də digər dərsimizdə də bir review kimi verməyə çalışacam. İzlədiyiniz üçün təşəkkür edirəm, suallarınızı rəy bölməsində bildirə bilərsiniz, hələlik.